Artıq bəzi sahələrdə 2019 normativi tətbiq olunmayacaq. Hətta təbib də rəsmi açıqlama verərək bildirdi ki, yeni normativlər olacaq. Bu qaydalar toylara da aiddir. Belə ki, müəyyən say və vaxt məhdudiyyəti tətbiq edilməklə toylar keçirilə bilər. Məsələn, 4-5 saatlıq vaxt məhdudiyyəti qoyula bilər. Bu məhdudiyyət yoluxma sayında artım olmasının qarşısını ala bilər. Lakin bunun üçün hələ bir neçə ay gözləməli olacağıq. Xəbər zamanı xəbər verir ki, bu sözləri həkim mütəxəssis Vasif İsmail ARB24 kanalına açıqlaması zamanı bildirib. Toyların müəyyən məhdudiyyətlər çərçivəsində keçirilməsindən danışan mütəxəssis, qapalı məkanlardakı idman zalları məsələsinə də toxunub. O, toyların keçiriləcəyi təqdirdə nəzərdə tutulan qaydaların idman zallarına da şamil olunacağını açıqlayıb. Bugün açılması ən çox arzulanan sahələrdən biri bağlı idman zallarıdır. Bu məsələni mütləq qaldırmaq lazımdır. Təxmin edirəm ki, biz iyunda karantin rejimi bitdikdən sonra bir çox dəyişiklik görəcəyik. Məntiq bunu deməyə əsas verir. Çünki idman zallarına nəzarət, reyd keçirmək asandır. Məsələn, eyni saatda 10 iştirakçı məhdudiyyəti tətbiq etmək olar. Daha sonra bu qaydaya əməl edilib-edilməməsi ilə bağlı da reyd keçirmək mümkündür.